Politolog Qabil Hüseynli Güney Azərbaycanda İran hakimiyyəti tərəfindən milli fəallara qarşı başlatdığı kütləvi həbslərə münasibət bildirib. Qabil Hüseynli qeyd edib ki, İran hakimiyyəti güneydə yaşayan Azərbaycan türklərinə ciddi surətdə çəkinir. Politolog hesab edir ki, Güney Azərbaycanda milli azadlıq hərəkatı uyanır. İran rejimi həmin uyanışın qarşısını almaq üçün güneydəki kütləvi həbslərə başlayıb. Güneylilərin fəallaşması rejim tərəfindən onlara qarşı təzyiqlərlə müşahidə edilir. Kütləvi mitinq və aksiyalara başlanılsa problemlerin halinden nail olma mümkün olacak mı sualının müqabilinde Qabil Hüseynli'nin qənaəti belə olub ki, belə olan təqdirdə yalnız müəyyən məsələlərin həllinə nail olmaq mümkündür. Bunun üçün ilk növbədə Güney Azərbaycanda siyasi partiyaların qurulması və təşkilatlanma işlərinin vacib olduğunu deyən Qabil Hüseynli'nin sözlərinə görə, indiki məqamda fərdi şəxslər tərəfindən tədbirlər keçirilir və müəyyən addımlar atılır. Lakin Güney Azərbaycanı silkələyərək ayağa qaldırıb vahid ideya ortaya qoyacaq bir təşkilat yoxdur. Türkiyədə Kürdlərlə İrandakı Azərbaycanlıları müqayisə edəndə ortaya tamamilə başqa bir mənzərə çıxır. Kürdlərin Türkiyədə siyasi partiyaları, qeyri-hökumət təşkilatları, birlikləri var. Amma İrandakı Azərbaycanlılar arasında belə tendensiyanın şahidi deyilik. Çünki Güney Türkləri İran rejiminin təzyiqləri altında yaşamaq məcburiyyətindədirlər.